Bu video sushi sevənlərə gəlsin. Birinci hissə, part 1. Dəyərli sahibkarlar və iş adamları. Heç bunu bilirdinizmi? Bugünkü təlimimizin mövzusu sushi bar açdıqda vacib məqamlardan danışacağıq. Həmişəki kimi birinci yerdə konsept və hədəf auditoriyasıdır. Konsept klassik sushi bar, take away, ancaq yalnız take away üçün düşünməlisiniz və yaxud premium sushi bar və yaxud Yapon tipli təmir edib restorana öncədən düşünmək lazımdır. Hədəf auditoriyası isə tələbələr, turistlər, ailələrə belə, gənclərə belə düşünmək gərəkdir. Minimum menü açılışında xırda bir menü və yaxud zəngin menü də ola bilər. Bunların içində ramen, fork, desertlər və içki menüsü də yaddan çıxartmaq lazım deyil. İkinci yer mütləq halda bildiyimiz kimi bu yer seçimidir. Ticarət mərkəzlərində, biznes mərkəzlərində, parkların yanında olsa, şəhərin mərkəzində belə olsa, əla olardı ki, insan axını çox olan yer olsun. Əlbəttə ki, parkingi olsa bir üstünlük verir və yaddan çıxartmayaq. Əgər bizim suşimiz varsa, deməli bunun çatdırılması da var. Bu kuryer çıxışı da olsa bir üstünlük, daha bir üstünlük təşkil edir. Yaddan çıxartmayaq. Kiçik, amma funksional olaraq mətbəximizin belə planı öncədən düşünmək gərəkdir. Onlara görə də bizə müraciət edə bilərsiniz. Üçüncü, ən vacib döyünən ürəyi balıq və məhsulları, dəniz məhsullarının sertifikatla təmin olunmasıdır ki, bunlar gün aşırı və yaxud gündəlik etibarlı təchizat qurulmalıdır. Burada salmon, tuna, wasabi, nori, soya sos təminatı düzgün və keyfiyyətlisi belə olmalıdır. Əlbəttə ki, soyuducu zənciri yaddan çıxartmayaq. Bu həm soyuducu, həm də dondurucu məhsullar belə yerində və texnikası düzgün, avadanlığı düzgün işlənməlidir. Dördüncü yerdə burada peşəkar aşpazlar komandasıdır ki, bu master sushi və komandası virtuoz olsa daha yaxşı olardı. Əlbəttə, burada gigiyena sanitariya qaydaları və kəsim texnikasının bacarığını belə bilən aşpazlar olsa əla olardı. 5. Gigiyena və icazələr. Əlbəttə ki, sanitariya və epidemioloji icazələr hamısı yerində təyin olunmalıdır. Çiğ balıqla belə işləyən sushi barda o icazələr belə və bacarıqlar mütləq halda sertifikatlaşdırılmış aşpazlar olsa daha üstünlük təşkil edir. Nəinki mətbəx və zalda da çalışan belə aşpazlar təlimli olsa daha yaxşı olar.